Hər kəs Allahın qanunlarını qoyub dünya qanunları ilə gedə və o dünya qanunları dininin əleyhinə ola, vay olsun o insanların halına. Gərək canların qurban versinlər, həm də mallarından keçsinlər. Canın xətərdədir, malıvu ver, xilas ol. Əgər dinin xətərdədir, canıvı da ver, malıvu da ver. Bismillahirrahmanirrahim. Qul la əs'alukum aleyhi əcran illəl məvaddətə fil qurba. Sadaqallahul aliyyul azim. De, ümmət və ey Peyğəmbər, mən etdiyim peyğəmbərlik üçün sizdən heç bir muzd və mükafat istəmirəm, sizdən yalnız məvəddə istəyirəm. Yəni, əhl-i beytimə itaət və məhəbbət istəyirəm. Peyğəmbər əleyhissalamın bu sözü bizlər üçün geniş bir şüar, Allah sözüdür ki, bizlərə xəbər verir. O şəxslər ki, Allahın sözünü eşidir, bugünkü gündə əhl-i beytə olan itaəti və məhəbbətindən irəli gələrək Hz. Hüseyn əleyhissalamın məclisinə gələr və ümidvarlıqla məclisin keçirilməsində iştirak edir. Allah onların məclislərini, əzadarlıqlarını qəbul etsin inşallah. Qur'an-ı Kərimdə bir ayədə Allah Teala möminlərə xitab eləyir. Buyurur, Bismillahirrahmanirrahim. التائبون العابدون الحامدون السائحون الراكعون الساجدون الآمرون بالمعروف والناهون عن المنكر والحافظون لحدود الله وبشر المؤمنين. Sadaqallahul aliyyul azim. Burada müminlərin 9 sıfatını Allah göstərir. Buyurur, onlar Allaha tövbə, ibadət, şükür sana edənlər, oruç tutanlar, rüku, səcdə edənlər, əmr məruf, nəhyəz münkər və Allahın hədlərini halal-haram qoruyanlardır. Belə möminləri müjdələ. Yəni Allah buyurur Peyğəmbər əleyhissalama ki, ey mənim rəsulum, o möminləri müjdələ ki, onlar tövbə edərlər. Tövbə etdikdən sonra ibadət eləyərlər, həmd-i səna eləyərlər, oruç tutarlar, rüku edərlər, yəni namaz və səcdə edərlər, əmr məruf edərlər, nəhyəz münkər. Əmr məruf nədir? Hz. Hüseyn əleyhissalamın şüarıdır. Mən inqilab eləyirəm, mən öz vətənimdən hicrət eləyirəm. Onun üçün ki, əmr məruf eləyəm. Yəni, insanları yaxşı işlərə sövq eləyəm, insanları yaxşı iş görməyə dəvət eləyəm və pis işlərdən çəkindirəm və Allah hüdudlarını qoruyanları müjdələ, ey Peyğəmbər. Allahın hüdudları nədir? Yəni, Allah qanunları ki, Qur'an-ı Kərimdə göstərilibdir, onları aşmamaq. Hər kəs Allahın qanunlarını qoyub, dünya qanunları ilə gedə və o dünya qanunları dininin əleyhinə ola, vay olsun o insanların halına. Odur ki, insan gərək bu 9 sifətə malik ola ki, bunun geniş izahı vardır. Allah buyurur ki, ey Peyğəmbər, bu əməl sahibləri olan möminləri müjdələ. Hz. Hüseyn əleyhissalam buyurur ki, agah olun, ey möminlər, görmürsünüz ki, haqqı əməl olunmur? Görmürsünüz ki, haqqı tapdırlar, haqqı əzirlər? İndi belə vaxtdır ki, möminlər Allahın mülaqatına getsinlər. Allahın görüşünə getsinlər. Yəni nə? Görürsən ki, Allahın həddini aşarlar, batıla tərəf insanları çəkərlər və harama tərəf insanları çəkərlər. İnsanların yox, möminlərin boynunda bir ilahi haqqdır ki, gərək canların qurban versinlər, həm də mallarından keçsinlər. Deyir, canın xətərdədir, malıvu ver, xilas ol.
Əgər dinin xətərdadır, canını da ver, malını da ver və Allahın görüşünə tələskinən. Həzrət Hüseyn əleyhissalamın bu qiyamı bizlərə bunu öyrədir. Bilin ki, Həzrət Hüseyn əleyhissalama, onun qiyamına, onun məclislərinə qarşı olan yalnız və yalnız dünyada zalimlar və zülm eləyən kafirlərdilər. Ancaq bu məclislərə qarşı çıxanlar olardılar. Və heç bir vaxtı mömin, müsəlman Həzrət Hüseyn əleyhissalamın bu məclisinə qarşı çıxmaz. Hətta dünyanın digər insanları da ki, hansı heç müsəlman deyil, Həzrət Hüseyn əleyhissalamı başa düşəndən sonra İslamı qəbul eləyərlər və Həzrət Hüseyn əleyhissalamın dediyi bir söz var. Əgər dininiz yoxdursa, heç olmasa həyatda hür yaşayın, azad yaşayın. Salam olsun sana ey Hüseyn, ey Hüseynin evlatları və ey şəhidlər. Allah tezliklə bizi də sizlərə qovuştursun inşallah.